Qarabağ erməniləri Azərbaycan dilini öyrənir. Azərbaycan ordusunun uğurlu əks-hücum əməliyyatından sonra Qarabağ bölgəsi 28 illik işğaldan azad olundu. Konkret AZ xəbər verir ki, bölgənin erməni sakinlərinin Azərbaycana inteqrasiya olunması prosesi də başlayıb. Belə ki, Xankədidə yerləşən Mesurov Maştots adına universitet Azərbaycan dilinin tədrisinə başlayıb. Kurslara 18 yaşı tamam olan hər kəs qoşula bilər. Qarabağ ermənilərinin vətəndaşı olacaqları Azərbaycan Respublikasının dövlət dilini öyrənmək istədikləri müşahidə olunur. Azərbaycan dili kurslarının digər şəhərlərdə açılması da istisna deyil. Rusiyadan Ermənistanı çətin durumda qoyan açıqlama 10 mindən çox. Rusiya piratexnika mütəxəssisləri Qarabağda 10 mindən çox sursat aşkarlayıb. Publika az xəbər verir ki, bu barədə Rusiya Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Axtarış işlərinin böyük hissəsinin Əsgəran bölgəsinin Balıcı qəsəbəsi ətrafında aparıldığı bildirilib. Rusiya Fövqəladə Hallar Nazirliyinin lider birliyinin piratexnika mütəxəssisləri Dağlıq Qarabağda işlərini davam etdirirlər. Mütəxəssislər bugünə qədər 50 hektar ərazidə işləyiblər və 10 mindən çox partlayıcı aşkarlanıb məlumatda qeyd edilib. Tapılan silah-sursat məhv edilməsi üçün mina təmizlənmə mərkəzinə aparılıb. Mütəxəssislər 352 mm arasında 4700-dən çox mərmi, 416 minatan 378 top mərmisi, 260-dan çox qrad sistemi hissələri, 3200-dən çox mərmi, 540 xəl bombası və 5 tank əleyhinə idarə olunan Malyutka və Fagot raketinin mərmilərini aşkarlayıb. İstanbulda bayrağımızı yerə atan şəxs saxlanıldı. İstanbulun Tokatköy məhəlləsi Sultan Əziz küçəsində naməlum şəxs binalardan birinin qarşısındakı Türkiyə və Azərbaycan bayraqlarını çıxardaraq nümayişkərənə şəkildə yerə atıb. Axaraz xəbər verir ki, sakinlərin məlumatı əsasında olay yerinə gələn polis əməkdaşları qısa axtarışdan sonra çirkin əməli törədən şəxsi yaxalayıblar. Sözü gedən şəxsin 47 yaşlı o olduğu müəyyən edilib. Araşdırmalardan sonra həmin şəxsin psixoloji problemlərinin olduğu, həmçinin indiyədək bir çox cinayət əməli törətdiyi müəyyən edilib. Hüquqi prosedurlardan sonra dövlət atributlarını təhqir etmə maddəsi ilə ittiham edilərək müvafiq orqanlara təhvil verilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondu Vətən Müharibəsi şəhidlərinin ailə üzvlərinə sosial ödənişlərin təyinatı prosesini davam etdirir. ƏSM-nin İctimaiyyətlə Əlaqələr və Kommunikasiya şöbəsindən verilən məlumata görə artıq fond tərəfindən 700 ədək şəhidin 1700-ə yaxın ailə üzvünə prezidentin aylıq təqaüdünün, pensiya və müavinətlərin təyinatı həyata keçirilib. Təyinatlar barədə ailə üzvlərinə məlumatlar da verilir. Bu ay Nazirliyi tərəfindən şəhid ailəsi üzvlərinə təqaüd və müavinətlərin ailə başçısını itirməyə görə pensiya və müavinətin e-təyinat sistemləri işə salınıb. İnnovativ yeniliklər şəhid ailəsi üzvlərinə sosial ödənişlərin təyinatının da müraciət etmələrinə ehtiyac qalmadan e-sistem üzərindən proaktiv qaydada operativ şəkildə aparılmasına imkan verib. Ermənistan, Azərbaycan və Türkiyə ilə münasibətləri normallaşdırmaq lazımdır. Əks halda çamadanlarımızı yığıb hansısa bir yerə köçəsi olacağı. Bu barədə Vesnik Kafkaza portalında Ermənistanın ilk prezidentinin müşaviri 1991-1997-ci illərdə Qarabağa dair danışıqlar aparmış erməni diplomatiyasının veteranı Şirayr Riparityanın açıqlaması dərc olunub. Onun fikrincə, Ermənistan öz qonşularına indiki kimi düşmən qismində deyil, fərqli baxan bir hökumətə sahib olmalıdır. Ermənistan hamı ilə münasibətləri qaydaya salmalıdır, çünki yekun etibarilə bu təhlükəsizliyin təminatıdır. Mövcud əhval-ruhiyyəyə qalsa, nifrət və qorxu hissi hakim olacaq. Əgər bu iki aparıcı emosiya dərindən analiz edilməsə, o zaman hər ikis Ermənistanın strategiyasının əsasını təşkil edəcək. Hazırda qorxu erməni siyasi düşüncəsinin bir hissəsi olaraq qalır, deyə o qeyd edib. Tabiq diplomatın sözlərinə görə, qonşularla münasibətlər qurmaq, birbaşa Azərbaycan və Türkiyə ilə danışmaq, qonşuları başa düşməyi öyrənmək və onların nəyə yox cavabı verdiklərini dərk eləmək lazımdır. Riparityan hesab edir ki, bu düşməndə deyil, qonşunuzla ünsiyyət qurduğunuza, onun problemlərini başa düşdüyünüzə inam yaradacaq. Bu yerdə o, 1988-ci ildə Daşnak liderlərindən birinin sitatını xatırladıb. Ermənistan müstəqil ola bilməz, əks halda türklər gəlib hamımızı qıracaq. Ancaq belə vəziyyətdə Ermənistan heç vaxt müstəqil ola bilməz. Ya onlarla ünsiyyət qurmağın yolunu tapacaqsınız, ya da öz çamandanlarınızı yığıb başqa bir yerə getməlisiniz, deyə Şirayr Riparityan əminliklə vurğulayıb. Yeni Sabah az. İşğaldan azad olunduqdan sonra Şuşada keçirilmiş ilk konsert Türkiyə mətbuatının da diqqətindən kənarda qalmayıb. Haber Global telekanalı sözü gedən konsertdən geniş reportaj hazırlayıb və illər sonra Cıdır düzündə səslənən milli musiqimizi əsgərlər üçün təşkil olunmuş gözəl konsert proqramını izləyicilərinə çatdırıb. Sözü gedən süjeti təqdim edirik.